Bayır şosesində baş verən sürüşmənin dinamikasında aktivlik davam edir. Sürüşmə bugün saat 8 radələrindən başlayaraq aktivləşib. Vatandaş şosesində torpaq qatı asfaltın üstünə qədər gəlib. Üzərində olan istinad divarının əksər hissəsi çöküb. Sürüşən torpaq qatının eni 250 metrdən, uzunluğu isə 200 metrdən çoxdur. Sürüşmə qatının hündürlüyü 15 metrdən artıqdır. Gələcək aşağı.